Salam, kanalımızın gündəlik xəbərlərini izləyirsiniz. Əvvəlcə günün əsas xəbərlərinə nəzər salaq. Sabiq baş liftçinin işində yeni gəlişmə. Dövlət Gömrük Komitəsinin əməkdaşları barədə 3 cinayət işi başlanılıb. Lotu Quli ləqəbli Nadir Səlifov sərbəst buraxıldı. Dünən İstanbulda saxlanılmış Lotu Quli ləqəbli kriminal avtoritet Nadir Səlifov bugün çıxarıldığı məhkəmədə azadlığa buraxılıb. Türkiyədəki mənbədən aldığı məlumata görə, hazırda Səlifov Miqrasiya İdarəsindədir və bəzi sənədləşmə prosedurundan keçir. Onun hansı ölkəyəsə ekstradisiya edilməsi təhlükəsi yoxdur. Xatırladaq ki, Türkiyənin aparıcı media qurumlarının dünən yaydığı xəbərə görə, onu Rusiya dövlətindən edilən şikayətlər əsasında saxlamışdılar və bəzi mətbuat orqanları Səlifovun Azərbaycana ekstradisiya ediləcəyini yazmışdı. Ancaq bilgili qaynaqlardan məlum olmuşdu ki, Azərbaycan tərəfinin belə bir tələbi olmayıb, çünki Səlifov öz cəzasını bir il öncə başa çatdıraraq azadlığa buraxılıb və ölkəni tərk edib. Son günlər Beynəlxalq Bankın İdarə Heyətinin sabiq sədri məhkəmənin hökmü ilə 15 il azadlıqdan məhrum edilmiş Cahangir Hacıyevin adı yenidən mətbuatın gündəmindədir. Yerli mətbuatda onun haqqında məlumatları Bakıdan çıxmaq yasağı qoyulan başçı tıraşlayır. Cahangir Hacıyevin məhkəmə prosesinin birində sabiq bankirin vəkili Agil Layıcov bu işlə bağlı sensasiyon açıqlama vermişdi. Vəkil bildirmişdi ki, Zamirə Hacıyevanın ölkəyə gətirilməsi üçün xüsusi əməliyyat qrupu Londona göndərilib. Layıcov iddia etmişdi ki, əməliyyat qrupu Zamirə Hacıyevanı Britaniya hökumətindən alıb gətirə bilməyib. Məlumata görə, Azərbaycanla Birləşmiş Krallıq arasında hüquqi yardımlaşma barədə rəsmi əməkdaşlıq müqaviləsi yoxdur və bu səbəbdən Zamirə Hacıyevanın həbsi və ekstradisiyası mümkün olmur. Ötən ilin yanvarında isə sabiq nəqliyyat naziri Ziya Məmmədovun oğlu Anar Məmmədovun da Londonda dəyəri milyonlarla dollar olan mənzil aldığı xəbər yayılmışdı. Xəbərdə deyilir ki, Londonun mərkəzində tikilmiş çox bahalı One Hyde Park yaşayış kompleksində mənzil sahiblərindən biri də Anar Məmmədovdur. İndi onlar üçün də təhlükə yaxınlaşmaqdadır. Qüdrət Şüşürovun adına əmlaklarını rəsmiləşdirdiyi İlqar Ramazanovun kimliyi bilindi. Binə Ticarət Mərkəzində böyük biznes hansı pullar alınıb? Ətraflı süjetimizdə. Bakı Şəhər İcra Hakimiyyətinin Lift Təmir İstehsalat Birliyinin sabiq rəisi Qüdrət Şükürovun həbsini qaçılmaz edən səbəblər artır. Redaksiyamıza daxil olan məlumatda iddia olunur ki, Amerika Birləşmiş Ştatlarından xüsusi istintakçılar Azərbaycana gəlməyə hazırlaşır. Xüsusi istintakçılar Qüdrət Şükürovun korrupsiya pullarını harda və necə əldə etməsinə şahidlik etmiş, keçmiş qudası Rafael Əskərovu dindirməyə planlaşdırırlar. Lift remontda yol vermiş qanun pozuntuları ilə bağlı Baş Prokuror yanında Korrupsiyaya Qarşı Mübarizə Baş İdarəsində Cinayət Məcəlləsinin 179.4 mənimsəmə və ya israf etmə, xüsusilə külli miqdarda ziyan vurmaqla törədildikdə və 308.2 vəzifə səlahiyyətlərindən sui-istifadə ağır nəticələrə səbəb olduqda maddələri ilə cinayət işi başlanılıb. Məlum olub ki, Qüdrət Şükürovun işdən qovulması Baş Prokuror Zakir Qaralovun təqdimatı əsasında baş tutub. Dövlət Gömrük Komitəsi korrupsiyaya yol vermiş əməkdaşlarının hərəkətlərinə hüquqi qiymət verilməsi üçün Baş Prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinə 2 material göndərib. Baş prokuror yanında korrupsiyaya qarşı mübarizə baş idarəsinin rəisi Kamran Əliyev deyib. Onun sözlərinə görə, hər iki material üzrə cinayət işinin başlanması nəzərdə tutulur. Eyni zamanda idarədə gömrük əməkdaşlarının fəaliyyəti ilə bağlı 3 cinayət işi var ki, onların da istintaqı davam etdirilir. Bu gün olan xəbərlərimiz bu qədər. Sabah yenidən görüşmək ümidi ilə salamat qalın.